Ben bundan önce sual verirdim Rafi Bey ki siz 12 il hardaydınız ki indi evladınızı aktarırsınız. Ve reklam fasiləsində siz məni Rafiq Bey çektiniz də kənara və mənə bir kəlmə söz dediniz. Amma ondan da xahiş edirəm uşaqlar barsınlar, eşitməsin uşağın sözü. Ona, ondan sonra... Xahiş edirəm onu, uşağı yani, çəksinlər, eşitməsin. Olar, uşaq imkan varsa, uşaq o sözü eşitməsin. Deyilsə, efirə də gedilməsin. Deyin, mən... Mən bilmirəm söhbət nədən gedir, eşitməsin. Yəni, niyə görə, faktı mənə dedi ki, mən niyə görə evladımı axtarmırdım? Yəni, niyə görə? O fakt biraz... Bilirsiniz, biraz inandırıcı da deyil. Biraz da etik hesap eləmirəm onu, sözün açığı. Çünki hər bir, indi uşaq istər-istəməz bizi eşidir, onun beynində bir iz bıraxacaq. Uşaq tam çıxarıldı, uşaq çıxdı. Məhkəmə bitəndən sonra biz ayrıldıq. Ayrıldıq. Yəni, ləğv olundu bu nikah. Zəng elədim bu evlərinə. Bəli, Ülviyə dediklərimiz eşidir, onun zəng, da cavabı olacaq. Zəng elədim, dedim bəs Ülviyə, indi daha dediniz ki, məhkəmədən sonra sən uşağınla görüşə bilərsən. Bəs mən uşağımla görüşmək istəyirəm. Bunlar çığırdılar, bağırdılar, hoşum üstümə. Gördülər ki, mən də əl çəkmirəm. Dedim, mən uşağımı görmək istəyirəm. Qutardı, getdi başqa heçsinə. Dedi ki, uşaq sənindir. Dedim, bu nə sözdür sən deyirsən? Anası da bu sözü təkrar eləyəndən sonra mən daha bu işdən vaz keçdim. Sonra bir gündə məni Rövşən müəllim çağırdı. Rövşən müəllim məni çağırdı icraya. Mən sənin ananın adını çəkmirəm. İcraya çağırıb, mən də getdim icraya. Mənlə danışsan, sənin dərdin mənlə danış. Yoldaşımla, keçmiş həyat yoldaşımla iltifat. Polis. Sənə deyirəm, başqalarının adını seçmə, sənə haqq verilmir o. Məhkəmədən çıxırlar. Mən heç bir məhkəmədə iştirak eləməmişəm, gəlməmişəm, sən nədən danışa bilərsən? Mən də getdim Rövşən müəllimin yanına. Rövşən müəllim dedi ki, Rafi, bəs qızın ərzəsini də almışam, sən də ərzəni yaz, tərsin geçsin. Hansı ərzəni yazdın? Sən hansı ərzəni yazacaqdın? Alimentdən imtina ərzəsini. Sən hansı ərzəni yazacaqdın? Məndən də ərzə alandan sonra... Yo, sən uşaqdan imtina yazacaqdın? Sən uşaqdan imtina yazacaqdın? Bundan sonra arxayın ol. Nə qız səni narahat edəcək, nə də sən qızın narahat edəcək. Nə qədər pul ödəmişdin? Tarih getdi. Ondan sonra da mən daha maraqlanmamışam. Əgər... Sonradan yox, sual verdim. Yaxşı, bəs bu belə bir məsələ var idisə, bəli. O zaman bəli. Niyə bugün çıxıb onu bəli, bəs niyə indi axtarırsınız, əgər deyilmişdi ki, evlad sizin evlad deyilsə? 9 ildən sonra, 9 ildən sonra, mən gedməmişəm, heç məhkəməyə də gedməmişəm, ha. Çağırmayıblar, şey olmayıb, heç bir icrası da deyə bilməz ki, mən 2019-cu ilə qədər Rafiqi bir aliment məsələsinə görə bura çağırmışam. Elə bir şey də olmayıb. 2019-da çağırıb, çağırıblar məni. Ülviyə, danışdılar. Bir dəqiqə, Ülviyə, ümumiyyətlə demişdinmi ki, evlad sənin evladın deyil? Kim demişdi? Siz, ona deyim. Mən bu sözü deməmişim, mənim uşağımı o vaxtı oxşadırdılar biz tərəfə. Bir dəfə də qayıtdı, dedi ki, mən şübhələnirəm. Bu uşaq mənim uşağım deyil. O söz o atanın ağzından çıxıb. Belədirsə problem deyil. Əlbəttə şübhələnir. DNA analizi var, ayıq olsun sənə. Hər hansı bir kişi olsa şübhələnir. DNA analizi var. Gedib verə bilərsən. Gedib verə bilərsən. Sənə ayıb olsun ki, sən öz uşağını damlısan. Baxın, gəl bir söz deyim Rafiq. Lazım olanda bilirsən ki, sənin sözünü də deyirəm. Amma bax, bir qadın məhkəmə prosesidir. Əsəbləşə bilər və bunu deyə bilər sənə. Sən bir qadının bir kəlməsi ilə ki, bu sənin evladın deyil, inandın, getdin, yastığı qoyub başının altına yatdın mı? Bunun analizini tələb etmədin mi? Bunu nədir Rafiq? Axı bir Rafiq nə danışırsan? Bir cümlə ilə. Belə olmaz axı. Mən şübhələnirəm demişsin. Belə olmaz axı. Dara xanım, bu ayrılmışıq da. Sən mən uşaqdan ayrılmamışam ki, səndən ayrılmışam. Mən uşağımı niyə mənə göstərmişsən? Uşağı görmək istəyirdi, getirdim, düzdür. Uzatmağın yeri var. Olan olub, keçən keçib, uzatmağın yeri var. Uşaq onun indi getirdim.
Uşaq razılaşmırsa, o mənim günahım deyil. Mən uşaqla danışdım, uşağın yenə deyirəm, özünün fikri olduğuna bugün inandım. Çünki üzbəüz görməyincə buna inanmaq olmur. Uşağa biraz fərqli uşaqdır, təsir etmək o qədər də mümkün deyil. Düzdür, sağ olsun ki, təsir dairəsinin xayişi ilə gəldi, bizim dairəmizdə oldu. Biraz ərköyün böyümüş uşaqdır, bunu da çox güman ki, nənə baba edib. Onun, Rafiq, sənə qarşı, onun sənə qarşı, agresiyasının əsas səbəblərindən biri odur ki, nənəsinə, babasına qarşı sən fərqli Lalə xanım, ola bir sözləyim sizə. Bayaqlar orada ana böyütməyib, nənəsi baba. Uşaq burada məndən mikrofonu alırdı. Ona çobuq cavab versin. Mən. Çünki o gəlib uşağını ürəyin almaqdansa o mənə təhqirlər eləyir. Əgər deyir, bura gəlmişsən, uşağı istəyirsən, gətirdik. Mən gizlətməmişəm uşağı, yenə deyirəm. Uşaq onun uşağıdır, gizlətməmişəm. O alimenti verməsin deyə qaçıb gizlənən atadır. Başa düşsün, 30 manat alimenti verməsin deyə qaçıb gizlənən ata sən olmuşsan. Xeyr, mən sən kimi özümü reklam eləmək fikrim yoxdur. Sizə bir sualım olacaq. Alimenti də verirəm. Alimenti vermək 50 manat, 80 manat aliment kəsilib. 1500-dən artıq aliment sualım olacaq. Sizin bacınız. Həmin o oğluvuz dediyini bibi. Necə eşitmək? Ümumiyyətlə, bu uşaq 12 yaşına çatana qədər bibisini mən elə başa düşdüm ki, görməyib. Ola heç kəsi görməyib, bir dənə bibisi yoldaşını görməyib. Bibisi yoldaşı da ona hələzində. Amma bir şey var, görürsünüz ki, keçmiş həyat yoldaşınız sizin bacınız haqqında hər halda pis danışmır. Baxmayaraq ki, sizin bacınız cəhd də göstərməyib ki, qardaşı evladını görsün. Burada bir məqam var. Görün, Ülviyə nə deyir? Ülviyə deyir ki, bir var heç kimlə görüşməsin, ailə icazə vermirsə, heç kimə verməz. Deyir ki, bibisinin yoldaşı ilə görüşündə, rayona gedəndə kim? Əzadə müəllim. Əzadə müəllim. Görüşür də, gəlir də, onunla oturur da, söhbət edir də, hədiyəsini alır da, sizin bacınızın yoldaşı. Demək ki, adamlar... Dankomdur, o əraziyə, o baxır. Onu da mənim atam Dankom elədi, onu da nəzərə saxlar. Evinə gedməyib, uşağı küçədə görübdür. Olsun, siz də onu edə bilərdiniz istəsəyiniz. Evinə getmək fikrim də yoxdur, uşağı küçədə görüb zahir. İstəyirsiniz, qoşun. Etməzdiniz. Siz də elə belə baxçada, nə bilim, məktəbin qarşısında belə bir yuvarınıza baxardır. Siz tanımırsınız bunun anasını. Anası mənə deyib ki, anası deyib ki, səni tutduracağım. Uşaqla mən yeriyirəm, yolda. Əşir, nə də sürsə, səni tutturmaqla tutturur bəyə. Bax nə deyir. Bax nə deyir, Rafiq. Deyir ki, bir gün biz yolla gedirdik, Rafiq. Rafiq deyir ki, biz bir gün yolla... Rafiq deyir ki, biz bir gün yolla gedirdik. Maşını yanımızdan elə sürdü, keçdi ki... Deyir ki, biz bir gün yolla gedirdik, Ülviyə xanım indi dedi. Maşını yanımızdan elə sürdü getdi ki, oğlunu görmək istəyən saxlayardı. Uşaqla idim, bəli. Uşağı da danışdırsanız, o da deyəcək o sözü. Ülviyə, sona qədər alimenti tələb edəcəksənmi? Bəli. Bəlkə alimenti etməsən... O, mənim uşağımın haqqıdır. Bir, iki nəfərin fikri var, bunu mütləq oxumaq istəyirəm. Əli müəllim yığır, deyir ki, ana düz edib uşağı qoymur, uşaq məktəbdə oxuyur, qonşusu var, tanıyır onu, dostları var. Biri istəsəydi, gedərdi, görərdi, bugünə kimi ata özü görmək istəməyib. Biri yığıb, deyir ki, 17 yaşında, təbii ki, buna toxunmayacağım, bunu mən özüm demişdim. Digər tərəfdən Lənkərandan qonşu yığıb, deyir ki, Rafiqin maşını qarşı tərəf daşqalaq edib, qızın anası onu hər şeydən məhrum edib, ailənin dağılmasına səbəb nənədir. Yenə də müxtəlif fikirlər var.